Çimərlik yollarında faciə ilə sonlanacaq hadisələrin olması qaçılmazdır. Bunu bilmək üçün ekstrasens olmağa ehtiyac yoxdur. Görüntülər göz qabağındadır. Atosferazın kamerasına yan keçməyin, görüntülər ürək ağrıdandır. Yay mövsümü başlayandan insanların dənizə axın etməsi normal hal olsa da, təhlükəli davranışları normadan artıqdır. Söhbət çimərlik yollarının üzərində yerləşən supermarketlərin qarşısında eyni anda 10-15 avtomobilin parklanmasından gedir. Marketdən istifadə etmək üçün yolun yarısını zəbt edən sürücülər yəqin ki Qaradağda baş verən qəzadan xəbərsizdilər. Bir avtomobilin balaca bir səhvi onlarla insan həyatına son qoya bilər. Günah sürücüdədir, yoxsa yolun kənarında biznes yaradan market sahiblərində. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli yay mövsümü ilə əlaqəli yaşayış obyektlərində istirahət zonalarında avtomobillə səfər edən vətəndaşların sayının yetərincə artdığını bildirib. Yay mövsümü ilə əlaqədar olaraq dəniz kənarı ərazilərə, eyni zamanda digər yaşayış və istirahət zonalarında vətəndaşlarımızın avtomobilləri ilə səfər etməsi kifayət qədər artıb. Lakin ciddi şəkildə yol kənarı ərazilərdə nəqliyyat vasitələrini nizamsız qaydada, hətta yolun ikinci, üçüncü zolağında saxlamaqla digər hərəkət iştirakçılarına maneçilik yaradılması halları ilə də rastlaşırıq. Vətəndaşlarımızın diqqətinə çatdırmaq istəyirik ki, təhlükəsizliyin qorunması naminə hər bir kəs öz hərəkətlərini ümumi istifadədə olan yollarda nəzərdə tutulmuş qaydalara riayət etməklə davam etdirsin. Mərim Əkbər, Avtosferaz.